Avtomobildə antifriz sızıntısı olduğunu necə müəyyən edə bilərik? 1. Avtomobil altında gölməçələr yaranırsa, bu antifriz sızıntısının ən güclü siqnallarından biridir. 2. Salondan şirin qoxu gəlirsə, antifriz şirin qoxuya sahib bir mayedir. Əgər avtomobilin salonundan şirin bir qoxu gəlirsə, bu zaman antifriz sızıntısından şübhələnə bilərsiniz. 3. Mühərrik qızdırırsa, əgər mühərrik qızdırırsa, adətən ilk ağla gələn səbəb aşağı antifriz səviyyəsidir. Əgər antifrizi vaxtında yeniləməyinizə rəğmən mühərrik qızdırırsa, antifriz sızıntısından şübhələnə bilərsiniz. 4. Səs boğucudan axt üstü çıxırsa. Əgər səs boğucudan axt üstü çıxırsa, bu yanma kamerasına sızmış antifrizdən qaynaqlana bilər. Bu eyni zamanda ara qatında da problem olduğunu göstərə bilər. 5. Antifriz səviyyəsi həddindən artıq aşağı olarsa. 6. Mühərrikin temperatur göstəricisi yüksəkdirsə. 7. Kapotdan buxar çıxırsa. Sızmış antifriz mühərrikin hissələri ilə təmasda olaraq buxar kimi çıxa bilər. Avtomobil dünyasından rəngarəng videolar izləmək istəyirsinizsə, sol avtonu izləmədə qalın.